Dəyərli millətim, əziz xalqım, mən bu gün yenə də sizi salamlayıram və əlbəttə ki, bu gün yenə də öz ənənəmə sadiq qalaraq eyni gözü tərəzid et prinsipinə əsaslanıb jurnalist pərdəsi altında gizlənərək əslində erməni pərəst təxribatçılıqla məşğul olan və ümumiyyətlə dünyada jurnalistikaya qara ləkə olan Sevinç Osman qızıya cavab vermək istəyirəm. Sevinç Osman qızının son videolarından birinə baxarkən mən bir vətəndaş kimi, bir Azərbaycanlı sevən bir insan kimi həqiqətən də çox əsəbləşdim və bir insanda bir insanın bu qədər şərəfsiz ola biləcəyini, bir insanın bu qədər satqın ola biləcəyini düzü təsəvvür edə bilmədim ki, bu insan axı necə bu qədər şərəfsizlik nümayiş etdirə bilər və hər bir şeyin həddi olduğu kimi daha bu qədər də olmaz da. Sevinç Osman qızı son videolarının birində nədən danışır? Sevinç Osman qızı son videolarının birində hətta ifadəmə görə üzr istəyirəm, həyasızcasını bugün Azərbaycanda olan ictimai sabitliyi, təhlükəsizliyi, ictimai asayişi belə şübhə altına almaqdan usanmır və ermənipərəstcəsini bugün Azərbaycanın təhlükəsiz bir ölkə olmadığını iddia edir. Hansı ki, bugün Azərbaycanda istər insanların ictimai təhlükəsizliyi, hansı ki, bugün Azərbaycanda insanların sərbəst, rəvan şəkildə yaşaması üçün lazım olan ictimai əsayiş bərqərar oldu və Azərbaycan, tək azərbaycanlılar tərəfindən, yox, hətta beynəlxalq ictimaiyyət tərəfindən təhlükəsiz bir ölkə kimi qəbul oldu və məhz bunun nəticəsidir ki, bir neçə illər əvvəl Eurovision, ondan sonra birinci İslam oyunları, ondan sonra artıq neçə illərdir ki, Formula 1 yarışları məhz Azərbaycanda keçirilir və əlbəttə ki, Azərbaycan bir dövlət olaraq bütün bu yarışları təhlükəsiz şəkildə başa çatdırır və təhvil verir. Mən bugün faktlarla danışacağım və mənim dediklərimdə hər hansı bir yalan varsa, buyurub istəyən kəs, hətta Sevinç Osman qızı özü belə mənə yaza bilər. Azərbaycan bugün tam təhlükəsiz bir ölkədir. Bugün Azərbaycan polisi hər bir vətəndaşının arxasında dayanıb. Bugün Azərbaycan polisi hər bir vətəndaşının yanındadır. Sevinç Osman qızı, sən haradasın? Sevinç Osman qızı Amerikada oturub, Amerikadan Azərbaycan reallıqlarını kölgə salmağa çalışdığı azdıq eləyirmiş kimi, hətta bugün azğınlaşaraq, artıq Azərbaycanın təhlükəsiz bir ölkə olmadığını iddia etməklə, ümumilikdə dünya üzrə Azərbaycan əleyhinə antitəbliğat aparmağa başlayıb ki, bilirsiniz ki, qarşıdan yay mövsümü gəlir və yay mövsümündə Azərbaycan və digər bu kimi ölkələrə turizm axını çox olur, bilirsiniz. Və
Və görün bu erməniperest Sevinc Osmanqızı nə qədər azğınlaşıb ki, bugün Azərbaycanın təhlükəsiz bir ölkə olmadığını iddia edir. Əlbəttə ki, mən tez-tez dəniz kənarı bulvara çıxanda da, əlbəttə ki, mən gecələr şəhəri çıxıb gəzəndə də xeyli sayda əcnəbi vətəndaş turist görürəm. Xeyli sayda yerli vətəndaş azərbaycanlı görürəm və bu insanlar istədikləri şəkildə azad və sərbəst şəraitdə gəzib hərəkət edib. Yerli vətəndaşlar öz evlərinə, əcnəblər qaldıqları otellərə tam sakit, sərbəst şəkildə gedirlər. Bu insanların hər hansı birinə kimsə nə edir ki? Əlbəttə ki, heç kim. Azərbaycanda istər gecə saatlarında olsun, istər gündüz saatlarında polis əməkdaşları, postpatrol xidmətinin serjantları ən çox gözə dəyən orqan işçilərindəndir. Bu qədər yalan danışmaqla, Sevinc Osman qızı, sən özünü hörmətdən, özünü nüfuzdan salırsan. Və mən sənə bugün cavab verərək deyirəm ki, sən Amerikada oturub Azərbaycandan xəbərin olmaya-olmaya, ermənipərəst mövqeydən çıxış edərək təxribatçılıqla məşğul olmağıma baxmayaraq, mən sənin o təxribatçılığına qarşı adekvat cavab verəcəm və mən növbəti videomda məhz istər gecə saatlarında, istər gündüz saatlarında, istər Bakı bulvarında, istər digər parklarımızda, istər şəhərimizin küçələrində gördüyüm əcnəbiləri və yerli vətəndaşları telefona çəkəcəm və o insanların necə sakit, necə sərbəst, necə təhlükəsiz şəraitdə dolaşdıqların, istirahət etdiklərin öz videomla həm yerli ictimaiyyətə, həm beynəlxalq ictimaiyyətə çatdıracam. Hər şeyin bir həddi var. Bu qədər də olmaz. Mən istəyirəm sizə kiçik bir haşiyə çıxın. Bir neçə ay əvvəl, təxminən bir ilə yaxın bundan əvvəl, mən Ağcabədiyə getmişdim. Yad bir yer idi, fikirləşdim ki, qaydanda taksi ilə qaydaram. Bir qədər qonaq oturduqdan sonra mən saat 10-da, axşam saat 10-da 22 radələrində gəldim Ağcabədi avtovağzalına. Mən Bakıya gəlmək üçün taksi tapa bilmədim. Mən Bakıya gəlmək üçün taksi tapa bilmədim və həmin vaxt mən bir qədər gözləyəsi oldum ki, yəqin ki, Ağcabədi də balaca bir rayon deyil ki, hər halda bir taksi gələr, mən onunla qaydaram paytaxt Bakıya. Görün, nə baş verdi. Mən təxminən bir saata yaxın gözlədikdən sonra saat 23:30 radələrində cavan bir oğlan, bir polis serjantı mənə yaxınlaşdı. Və çox hörmət və nəzakətlə necə kömək edə biləcəyini soruşdu. Mən ona cavab verdim ki, Bakıya getmək istəyirəm, amma taksi yoxdur. Həmin polis serjantı mənə bildirdi ki, bu vaxtı taksi çətin olar, amma müəllim, mən sizi şəhərə indi göndərərəm. Düzü, mən inanmadım. Məni şəhərə nə ilə göndərəcək gecənin vaxtı? Mənə taksi tutub Bakıya göndərəsi deyil ki. Amma Allahıma and olsun, heç 15 dəqiqə keçmədi. Bir evakuator yanımızdan keçirdi. Həmin polis serjantı həmin evakuatoru saxlatdı və soruşdu ki, Bakıya gedirsənmi? Həmin sürücünün adı bugün də yadımdadır və buradan da ona bir daha öz təşəkkürümü bildirirəm və həmin polis serjantına da öz təşəkkürümü bildirirəm. Beləcə, Rəhman adlı həmin sürücünün evakuatoru ilə o polis serjantı gecə saat 23
30'da məni Ağcabənddən Bakıya yola saldı. Azərbaycanda asayiş bax belə qorunur. Azərbaycan polisi öz vətəndaşının yanında bax belə dayanıb. Bugün Azərbaycan tam təhlükəsiz bir ölkədir. Bugün Azərbaycanda ictimai asayiş yüksək səviyyədə qorunur. Bugün Azərbaycanda cinayətkarlığın səviyyəsi qat-qat aşağı düşüb. Reallıq budur. Yoxsa Sevinc Osman qızı kimi ermənipərəst təxribatçının, mən ona jurnalist demərəm, o təxribatçıdır. Onu jurnalist adlandırmaq belə özü günahdır. Sevinc Osman qızı kimi bir təxribatçı Amerikada oturub Azərbaycan həqiqətlərini kölgə salmağa çalışır və hətta o qədər həyasızlaşaraq Azərbaycanın bugün təhlükəsiz bir ölkə olmadığını iddia edir. Mən buna təəssüf edirəm və mən Sevinc Osman qızıya sual vermək istəyirəm ki, nə üçün Azərbaycanın bugünkü vəziyyətini Axıcı Müsavat Cütlüyünün bir illik yaratma hakimiyyəti devri ilə müqayisə eləmirsiniz. Heç kimə sir deyin ki, bugün özlərini arıdan arı sudan duru göstərməyə çalışan Axıcı Müsavat Cütlüyünün bir illik yaratma hakimiyyəti devrində küçələrdə indikindən çox belə aman olsaydı da hətta İnsanlar küçədə sərbəst şəkildə gəzə bilmirdilər nəinki əcnəbi vətəndaşlar Azərbaycana gələydi həmin vaxt. Amma görün nə baş verdi? Ulu öndərimiz Heydər Əliyevin hakimiyyətə tarixi qayıdışından sonra və möhtərəm prezidentimiz cənab İlham Əliyevin Heydər Əliyev siyasətini uğurla davam etdirməyin nəticəsində bugün Azərbaycan tam təhlükəsiz bir ölkəyə çevrilib. Gerçəklik, həqiqət budur. Mən neyi yalan deyirəmsə çıxıb istənilən vətəndaş mənim özümə deyə bilər. İstər küçədə olsun, istər iş yerimdə olsun, istər YouTube kanalı vasitəsilə olsun. Mən neyi səhv deyirəmsə mənə cavab verə bilər. Bugün küçədə kimin kimilə nə işi var? Bugün istər gecə olsun, istər gündüz olsun. Hansı əcnəbi vətəndaşa kimsə gözün üstə qaşın var deyir. İnsanın azacıq vicdanı var. Bu qədər də olmaz. Bugün cənab nazirimiz Ramin Usubov artıq neçə illərdir ki, Azərbaycan polisində islahatlar aparır və Azərbaycan polisini şərəfli bir zirvəyə çatdırıb. İnsan axı həqiqəti danmamalıdır. Xeyli sayda əcnəbi gəlmişdi, xeyli sayda turist gəlmişdi Azərbaycana. Həmin turistlərin hansı birinə kimsə nə etdi? Utanın. Ayıb olsun sizə. Şəxsən Sevinc Osman qızı, sənə ayıb olsun ki, sən Azərbaycanlı millətindən olsan da belə Azərbaycanlı adına qara ləkəsən. Mən məhz sənə Sevinc Osman qızı söz verirəm ki, növbəti iki videomu istər Milli Parkdan, İstər bulvardan, istər də şəhərin küçələrindən, istər gecə, istər gündüz istirahat edən, dincələn insanları çəkərək bütün dünyaya Azərbaycanın təhlükəsiz bir ölkə olduğunu sübut edəcəm. Dəyərli xalqım, əziz izləyicilərim, hazır ki, çıxışımı bununla yekunlaşdırıram və növbəti iki videom Bakı küçələrindən olacaq. Çox sağ olun.